Hoş geldiniz dostlar. TikTok sosyal şebekesinde yeni bir ateist peyda olup ve çok gülmeli argümanlarla insanların beynini karıştırmaya çalışır. Bazı dostlarımız bu şəxs hakkında bize bir neçə dəfə mesaj gönderipler ve bu şəxsin absurd argümanlarına cevap vermemizi istiyorlar. Düzdür, bu şəxsi heç də ciddiye almırıq. Həqiqətən də yani bu şəxsə cevap vermek bizim için bir növ utanılacaq bir şeydir. Lakin insanların beyni karışdığı için, onlarda müəyyən suallar yarandığı için biz məcbur qalaraq bu şəxsə bir neçə cavab videosu hazırlayacağıq. İlk videoda bu şəxsin bir çox gülməli bir argumentini diqqətinizə çatdırmaq istəyirəm və videoda da deyir ki, müsəlmanlara siz qoyunsuz, insanları da qoyun yerinə qoymayın. Siz bu şəxsə qoyun demeyin qətiyən, biz kimisə təhqir etmək niyyətində deyilik. Bu kimisə qoyun demək olduqca asan bir şeydir, rahat bir şeydir. Biz ona qoyun deməyək və qoyunun əslində kim olduğunu argumentlərdən göstərək. Yəni özü deyir ki, siz qoyunsunuz, bizi aldadırsınız və argumentlərdən göstərək ki, insanları aldadan əslində kimdir. Deməli bir videosunda deyir ki, müsəlmanlar bildirirlər ki, dində məcburiyyət yoxdur. Amma Tövbə Sürəsi 5-ci ayda deyir ki, müşrikləri harada tutsanız onları öldürün, əgər zəkat versələr, namaz qılsalar, onları bu təqdirdə bağışlayın. Və bu da sübutdur ki, dində məcburiyyət var. Dindarlardan, ilahiyyatçılardan çox tez-tez etdiyimiz söz, dində məcburiyyət yoxdur, yalan deyirlər. Bax sizə vizual olaraq Qurandan göstərirəm, dində məcburiyyət var. Ümumiyyətlə, din başda nəğə məcburiyyətdir. Tövbə surəsi ayə 5. Haram aylar bitdikdə, müşriklərə harda rast gəlsəniz, öldürün. Onları əsir tutun. Onları mühasirəyə alın. Və onlara hər yerdə pusqu qurun. Əgər tövbə etsələr, namaz qılıb zəkat versələr, sərbəst buraxın. Bu, məcburiyyət deyil. İndi baxın, əgər tövbə etməsələr, namaz qılıb zəkat verməsələr, öldürməyəcəksən? Bu, məcburiyyət deyil. Özünüz qoyunsuz, insanları qoyun yerinə qoymayın. Əvvəla bu şəxsə bildirmək lazımdır ki, ən azından videonu paylaşanda, videonun altında ərəbcə mətni də var ayənin. Və o mətnə heç olmasa, bax ki, orada müşrikinə, yoxsa əl-müşrikinə deyə keçir. Müşrikinə və əl-müşrikinə arasında yetəri qədər böyük bir fərq var. Məsələn, ingilis dilini bilən dostlar çox yaxşı bilirlər ki, z artikli nə mənasını verir. İngilis dilində z artikli müəyyəndik mənasını verir. Məsələn, give me a book və give me the book arasında yetəri qədər böyük bir fərq var. Mən bir şəxsə give me a book deyəndə istənilən bir kitabı mənə ver deyirəm, nəzərdə tutduğum budur. Give me the book dedikdə isə nəzərdə tutulan kitabı mənə ver deyirəm. Yəni, the artikli ingilis dilində necə müəyyənliyi bildirirsə, el artikli da ərəb dilində eynən bunu bildirir. Yəni, müşrikinə, müşriklər, el müşriki nə isə nəzərdə tutulan xüsusi müşriklərdir. Tövbə surəsində də deyir ki, Fəqdülü əl-müşrikinə, yəni nəzərdə tutulan, müəyyən olunmuş xüsusi müşrikləri öldürün. Bəs bu müşriklər kimlərdir? Bunun cavabını tapmaq üçün əslində Quranı çox da axtarmağa ehtiyac yoxdur. Sadəcə bir ayə əvvələ baxmaq kifayətdir. Tövbə surəsi 4-cü ayədə bu müşriklərin kim olduğu onsuz da bildirilir. Tövbə surəsi 4-cü ayədə deyilir. Sizinlə sülh içində olanlar, sizinlə döyüşməyənlər və sizinlə döyüşənlərə kömək etməyənlər istisna olmaqla kafirləri, müşrikləri harada tutsanız, onları orada öldürün. Yəni, ayənin kontekstindən biz onsuz da aşkar formada görürük ki, bu ayədə nəzərdə tutulan müsəlmanların üzərinə hücum edən, müsəlmanları öldürən və onlarla döyüşən şəxslərdir ki, Tövbə surəsi 5-ci ayədə bildirilir ki, onları harada tutsanız öldürün. Əlbəttə, Quranı Google Search vasitəsilə oxuyanda nəticə də belə olur. Google-a giririk, Quranda öldür ayələri yazırıq və qarşımıza çıxan ayələri də argument kimi insanlara təqdim edirik.
Lakin biz Qurana diqqətlə baxsaq, sadəcə bir ayə əvvəldə məsələnin cavabının olduğunu çox rahatlıqla görə bilərik. Bu insanlar yəqin ki, bilməyərəkdən ya da bilərəkdən ayələri təhrif etməyə çalışırlar və insanların beynini qarışdırmağa səy göstərirlər. Və bu da əlbəttə təbliğat etikasında olduqca yanlış bir şeydir, təbliğat əxlaqına uyğun olmayan bir hərəkətdir. Və videonun ardında bu bəy, bu insan qeyd edir ki, əgər müşriklər, məsələn, əsir götürdüyünüz müşriklər, tövbə 5 dedik ki, onları öldürün və əsir götürün. Deyir ki, əsir götürdüyünüz müşriklər əgər namaz qılmasalar və oruç tutmasalar, onları öldürməyəcəksiniz? Əlbəttə ki, öldürməyəcəyik. Yenə də deyirəm, Qurani Kərimi natamam oxuduğumuz zaman, tam oxumadığımız zaman belə absurd fikirlər ortaya çıxır. Əsir götürdüyümüz şəxslər, əgər müharibə getdiyi dönəmdə, yəni müharibə davam edir bir qovumda müsəlmanlar arasında və biz müşriklərdən əsir götürmüşük. Bu şəxslər, əgər müharibə getdiyi dövrdə tövbə etsələr, namaz qılsalar və İslamı qəbul etsələr, biz onları dərhal buraxırıq müharibə getdiyi dönəmdə. Lakin bu şəxslər müharibə getdiyi dönəmdə tövbə etməsələr, İslamı qəbul etməsələr, namaz qılıb zəkat verməsələr, o halda onları müharibənin bitdiyi zamana qədər gözləyirik və müharibə bitdikdən sonra isə onları sərbəst buraxırıq. Bu məsələ isə elə Quranın Muhammed surəsinin 4-cü ayəsində qeyd olunub. Ayədə deyilir ki, kafirləri gördüyünüz zaman onların boynunu vurun və onları əsir götürün və müharibə bitdikdən sonra götürdüyünüz əsirləri ya qarşılıqsız, ya da fidyə alaraq azad buraxın.